Ermənistanla Azərbaycan arasında sərhədlərin delimitasiyası başa çatdıqdan sonra sülh müqaviləsi imzalanacaq. Bunu rusiyalı politoloq, hərbi ekspert Aleksandr Perenciyev Baku TV-yə açıqlamasında bildirib. Mən bu barədə 3 il əvvəl də demişdim ki, sonda biz o günə gələcəyik ki, iki qarşılıqlı razılaşma və müqavilə olacaq. Birincisi söhbət Azərbaycanla Ermənistan arasında sərhəd haqqında anlaşma və ikinci isə sülh müqaviləsi olmalıdır. Bu barədə Azərbaycan mətbuatına da danışdığım zaman çoxlarına inandırıcı gəlmirdi. 3 il əvvəl bu fantastik görünürdü. Amma gördüyümüz kimi bu reallaşdı. Bu görüş bir mənalı şəkildə göstərdi ki, bundan öncə 3 ölkə liderlərinin görüşlərində əldə olunan bütün razılaşmalar yerinə yetirilməlidir. Çünki bir mənalı şəkildə Azərbaycanla Ermənistan arasında sərhəd olmalıdır. Sərhədlərin tanınmasına dair müqavilə olmalıdır. Aleksandr Perenciyev Rusiyanın sonda iki qonşu, iki Cənubi Qafqaz dövləti arasında sülh haqqında razılığa gələcəyinə inandığını vurğulayıb.